Hörmətli YouTube izləyiciləri, TikTok səhifəmin izləyiciləri, 06 həvəskarları, özünə belə deyək də, normal bir 06 alıb sürmək istəyən izləyicilərimiz videoya diqqətlə baxsınlar. Sizlər üçün Göyçay maşın bazarında ağ rəngli Vaz 2106 markalı avtomobilin çəkilişini eləyəcəm, amma qısa bir məlumat maşın sahibindən alaq. Salam əleykum qardaş, bazar olsun. Sağ ol. Məlumat alaq zəhmət olmasa. İli İli 83, 83 motor 06, 06. korobka 5. 5. Diferində səsi Yoxdur. yoxdur. Motorda yağ yemək, korobkada atma. Yoxdur, yoxdur. Periodok sistemi, xodavoy sistemi. Super vəziyyət. Super. Qiymət Son 3000. sonu 3000. Telefon nömrəsi. 050 Aha. 554 80 28. 050 554 80 28 adın Elnur. Maşına Göyçayda baxmaq olar. Barterə gedirsən yoxsa nağd pula ehtiyac var? Yox, nağd. Nağd pula ehtiyac var. Elnur qardaşdan məlumat aldıq. İli 83. Motor 06, korobka 5. Diferdə səsi yoxdur. Yüngül bax belə kosmetik işlərə ehtiyacı var. 59 Tərtər seriyası. Tərtər əhalisinə buradan atəşli salamlar. 3000 son qiymət dedi, amma bilmək olmaz. Elnur qardaş, yəni bəlkə də qiymətdə razılaşdı. O artıq yəni gəlib sizin maşına baxmağınızdan və Elnur qardaşdan danışmağınızdan, ha? Çəkmişəm, çəkmişəm. Bir dənə burada yük yerinə baxırıq, baxın. Çəkmişəm bunları, A, tumbaları. tumbaları baxın görürsüz, yəni stəkan yerləri. Yaxşı vəziyyətdə yük yeri belə vəziyyətdə bir dənə Elnur. Keçək. Salon səliqəlidir. Qapı üzlükləri yığılıb, abifkalar belə deyək, yığılıb. Arxada kolonkalar nəzərimə çatdı. 4 kolonkası var arxada, bəli. Və burada baxaq. Burada da gördüyünüz kimi oturacaq normal vəziyyətdə şiddət çatdağı, patlağı yoxdur. Elnur, bir dənə qaldıraq, baxaq. 06 motoru, belə deyək, yağ yeməyi falan yoxdur. Belə çəkdim, göstərdim. Elnur qardaş da məlumatı qeyd elədi. Sizə də bu maşın maraqlı gələrsə, maşın sahibinin qeyd elədiyi əlaqə nömrəsi ilə zəng vurub maraqlana bilərsiniz bu maşın haqqında.